Halalda halda insanın təqvalı olması da çətindir. Yoxsul halda da çətindir. Yoxsul halda çətindir çünki insan küfrə yaxınlaşa bilər. Hədisdə ka de an yekun el fakr küfr. Yoxsulluqla küfrün fasiləsi çox çox azdır. Hər zaman yoxsul insan küfr vadisinə yuvarlana bilər. Hər Üsyan edə bilər Allahuna. Niyə İslam da bu qədər tənbəlliyə? Necə deyirlər? Həmlə olunub. İşə tərk ed olunub. Məşğuliyyətə tərk ed olunub. Çünki yoxsulluq insanı küfrə çəkir. Şeytan yoxsulluqla bizi küfrə daha rahat yaxınlaşdıra bilər yox da var da dövlət dərbi də onun da öz çətindiyi var, xumsu var, zəkatı var ki, gəl qalın tərində qazanıb yığdığın 5000-i, 10000-i götür bir dəqiqənin içərisində ver mərzəyə. Ta ki də ki gəl bunu çatdır fəqirə. Əlbəttə düşünüb daşılan insan olsa, onu rahat verər. Bu gün bir hədis oxudum. Hədisdə buyururdu: Hər kim həcc ziyarətinə getmək üçün pul xərcliyə. Onun hər bir dirhəminə bizim pul vahidindən desək manatına. Onun hər bir dirhəminə manatına Allah neçə min dirhəmin savabını verər. Sonra hələ bu qəribəsidir, qəribəsə indidir. İkinci hissəsində ardınca buyurur ki, hər kim Zamana imamının haqqını verə. Bir dirhem zamana imamının haqqını verə. Yəni humsunu verəcək onun 50 faiz imamın haqqıdır. O həc üçün xərclənən bir dirhemə ki Allah nə verərdə o onun çim mislinini Allah verər o insana. Aleyküms salam. Görən indi zamana imamının haqqını verməyin imkan fərzidir. Xumse zəkatı ödəməyin mükafatını ödə Allah da Allahın yadındadır. Yoxsuluq digər bir hədis, onu da Boyurur, bu gün oxudum. Buyurur ağaş. Bu məzmunu elə dünənləri axşam elə qardaşlarım biri ilə elə aydaşmışdıq. Söhbət eləyirdik dünən gecə. Bu günləri o məzmunda bir hədis təxminən Həmin söhbətimizin məzmununda bir hədis oxudum. Hədisdə buyurur Resulullah: Hər kimin torpaq sahəsi olub və o torpaq sahəsini suvarmaqdan ötürü suyu ola, ya quyu suyu, ya su şəraiti ola. O insan acqansa Allah ona baxmaz. Allah ona rəhmətməz. Niyə də rəhmətməlidir? 9 mərtəbədə əyilşən, 16 mərtəbədə əyilşənə də Allah rəhmləsin mənə də. Xeyr ola. Niyə məni rəhmləmətdi? 10-dan artıq və yaxud onun qədər. Axı onun imkanları ilə mənim imkanlarım eyni dölür. Və hədisi bu gün oxumuşam baxın bunlar hamı nədən ötrürdü? İnsanı yoxsulluqdan çəkməkdən ötrür. Çün yoxsulluğun da səbəbi var, niyə məzəmmət olunur? Düzdür, yoxsulluq bəzən tərif də olunur, amma məzəmmət daha çox onun. Niyə? Çünki insanı tənbəlliyə çəkir. Bəkarçılığa, bəkarçılıqdadır. Günah ilə qoşuşur da nəged istirsən insan ağlına iblisin bəzən ağlına gələn günah insanın ağlına gəlir. Bəkar insanın ağlına gəlir. Xəbərdir ki, həm dövlətlə həm də yoxsul olduğun halda Allahın təqvasını riayət et. Dövlətlə olanda da niyə? Çünki dövlət də bəzən sərmayənin, pulun mövcudluğu da bəzən insanın bir çox günahları etməsinə üçün zəmin yaradır. Bu günləri bəzi günahlara etmirəm. Niyə? İnanılır ki, adını qoyuram bəlkədə öz aləmdəki etmərəm. Niyə baxıram görürəm o günah et meydan oturub 1 2000, 3000 pul olsa. O da yoxdur. Amma 5000, 6000 seçibimdə el yaram etmirəm o suala. Bəzən imkan dövlət günaha Kərbəlada hər anında Allaha şükr edirdi. Hər anında Allaha şükr edirdi. Atasından etdiyi vasiyyət idi. Fəşiddə, həm şiddətdə sıxıntıda olanda varraha Hər nə də ağ suudətlikdə olanda, refah içində olanda, rahatlıq doğulanda Allahdan razı. Olur. Heç bir zaman Allahdan narazı olmadı. Amma bu gün nə qədər Allahdan narazı olan insanlar var. Hələ ibadət ehlinin içərisində. Diqqət olacağıq. Hələ içində Allahdan razı olmağa cəhd etək. O ziyan və zərərinki Ardınca cənnət gəlir. O ziyan görür ki. Bu günləri sənə zərər görünən bir şey var, ziyan görünən bir şey var, sıxıntılı görünən bir şey var. Amma bu sıxıntının, bu zərərin ardında, arxasında nə var? Cənnət. Allahın risayəti. O halı 20 vitol boylu ki oğunca. O sıxıntı və çətinliyin ki arxasında Allahın cənnəti vardır, o heç sıxıntı deyil. O sıxıntı deyil. Görün nə qədər həyatı insan çox rahat yaşlar. Bir cümlə ilə. Və la xeyrun ba'dahu'n naru bi xeyr. Sənə xeyr, menfəət göründən şeylər ki, çıxır qarşıva. Əgər o xeyr və menfəətlərin ardınca cəhənnəm gedirsən, Allahın əzabı gəlirsə, onun harı xeyirdi? Onun nəyi menfəətli olducuq? Dünya yığıma bu sözlərə qiymət verən bərebəs. Ərəblər anladılar bax bu cümlələrin birini qoy tərəzinin bir gözünə, sonra o biri gözünə nə qədər ləhən cavaharat tökürsə tökə. Bu bir cümlənin dəyəri olmaz. Onda ən cavaharatlar bu cümlənin heç bəlkə də 1 faiz dəyərini verə bilməz. Məntiqə baxın, ağanın məntiqinə, düşüncəsinə. Bu oğuncu belə deyirəm. Oğuncu, oğlum Hüseyn. O ziyan və zərər, sıxıntı ki, arxasınca Allahın cənnəti, rəhməti, rəzayəti gəlir, o sıxıntı döyür. Yəni ona sən çox rahat dözməlisən. Amma o xeyr və menfəət ki, ardınca Allahın cəhənnəmi gəlir. Qəzəb və hiddətindən doğan əzabı gəlir, atəşə gəlir. O xeyr deyir. O xeyirə arxa çevir. Göz yox o xeyirə. Hər təd milyonlar da olmuş olsun. Və indi bu gün dünya əhlinin gözündə xeyirdir. Mənfəətdir. Amma qısa bir müddətdən sonra bu gün xeyr mənfəət görünən şeyin ağrı acısını çəkəcəm. Ağaboyur o xeyr deyir. But a gets me.